Hər kəsə salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Türkiyəli məşhur aktyor Aybərk Pekcan vəfat edib. Axşamaz Türkiyə mətbuatına istinadən xəbər verir ki, bir müddət əvvəl ağciyər, qaraciyər və böyrəküstü vəzilərində xərçəng aşkarlanan aktyor bugün 51 yaşında müalicə olunduğu xəstəxanada dünyasını dəyişib. Qeyd edək ki, Aybərk Pekcan İhlamurlar altında yapraq dökümü, Kurtlar Vadisi, Keşanlı Ali Destanı və Diriliş Ertuğrul serialındakı obrazlarla tanınır. Aybək Pekcana Allahdan rəhmət diləyirik.